Salam dostlar, növbəti video dərsliyimizə xoş gəldiniz. Bugünkü dərsimiz ssenaristin özəllikləri ilə bağlıdır. Ssenari yazan şəxsə ssenarist deyirlər. Bu dərsimizdə ssenarist nə etməlidir, nələr bacarmalıdır və ssenaristin özəllikləri nə olmalıdır, ona həmin mövzuya toxunacaq. Beləliklə başlayaq. Ssenaristin anladabiləcəyi, izah eləyə biləcəyi, göstərə biləcəyi həyatdan və yaxud da uydurma bir qurmadan yazacaq bir hekayəsi olmalıdır. Bunu isə necə etməlidir? Ssenaristin dünya görüşü mükəmməl dərəcədə olmalıdır. Hər şeyə iki mənalı yanaşmalıdır. Baxış bucağı geniş olmalıdır. Tək bir şeylə kifayətlənməməlidir. İnsanları müşahidə etməlidir. İnsanları müşahidə edib, onların pis ya da yaxşı, həqiqi yoxsa yalancı olduğunu göstərməlidir. Bunun üçün isə o insanları daima izləməlidir, tanımalıdır. Hər hansı bir problemli hadisəni araşdırmalı və İki tərəfli mövqe ilə yanaşmalıdır. Yəni, ssenarist yazdığı ssenaridə cəmiyyəti təmsil elədiyinə görə buna uyğun ssenarilər yazmalıdır. Ona görə daima müşahidəci olmalıdır. Hər şeyi müşahidə eləməlidir. Bəs bu müşahidə etmək ssenaristə nə kimi xeyir verə bilər? Gəlin biraz bundan danışın. Ssenarist əgər müşahidə edərsə, təbiəti, elmi, xəbərləri, gündəlik xəbərləri, yəni həyatı, dinləri, inancları, tarixi faktları, mədəniyyəti, incəsənətin qollarını araşdırmalı və geniş bir dünya görüşünə malik olmalıdır ki, insanları da bu mövzuda aydınlada bilsin. Yəni, bu mövzuda məlumat verə bilsin. Tək bir ağla gələn ideya ilə ssenarist kifayətlənməməlidir. Əgər ssenaristə tibbi film, tibbi serial, tibbi animasiya, tibbi reklam tapşırılıbsa, ssenarist bu yöndə çoxlu araşdırma etməlidir. Hətta ssenarist gedib həmin şəxslərlə, yəni həkim olan bir şəxslə diyaloqa girib, ondan müxtəlif məlumatlar, həqiqi faktlar öyrənməlidir ki, izləyiciyə də doğru məlumat çatdırsın. Bu təkcə həkimliklə bağlı bir şey deyil, eynən hərbiçi mövzusunda da ola bilər. Yəni, hər bir mövzuda əgər müharibə filmi yazırsa və yaxud elmi araşdırma edirsə, alimlər ilə söhbət eləməlidir. Ən azından internetdə onların məqalələrini oxumalıdır. Yəni, hansı peşə üzrə, hansı fən üzrə yazırsa ssenari, hansı iş üzrə yazırsa ki, personajında bunlar olmalıdır. Yəni, personaj mütləq bir işə sahib olmalıdır və bu işi də öyrənmək üçün ssenarist təcrübəli şəxslərdən məlumat öyrənməlidir. Əgər o şansı yoxdursa, onda ən azından məqalələr oxumalıdır, araşdırmalar eləməlidir ki, ortaq bir fikri olsun və izləyiciyə çatdıracağı bir məlumatı olsun. Ssenarist yazacağı hekayədən izləyiciyə mesaj verməlidir. Öyüd nəsihət verməlidir. Ssenaristi bir ağsaqqal kişi kimi düşünün. Ya da qoca bir insan kimi düşünün. Gənclər gedib onda məsləhət öyrənirlər. Həyat məsləhət öyrənirlər, düzdürmü? Bax, ssenarist də eynən bu qoca adam kimidir. Yəni, o qədər şey bilir ki, artıq məsləhət verə bilir. Və məsləhətini də film vasitəsilə, serial, reklam vasitəsilə çatdıra bilir. Bir sözlə desək, ssenarist öz qurduğu xəyali dünya və yaxud da real hadisələr əsasında yazdığı
her ansa bir hayatı özünde cemleştiren bir hikayeden bahsedirse, bu hikayede mutlak senarist izleyicilere mesaj vermelidir. Senarist hiç vaxt bezmemelidir. Hiç vaxt o sənətindən, peşəsindən bezmemelidir. Çünkü senari elə bir şeydir ki, 5-10 dəqiqəlik bir şey deyil ki, məsələn, yazırsan qurtardı getdi. Elə bir şey deyil. Senarist 2 saat, 10 saat, belki de günlerle bir senaryonun üzerinde işleyir. Bir diyalogun üzerinde işleyir. Bu sıradan insana, yani senaristlikle bağlılığı olmayan insana yorucu gelebilir ve bezici gelebilir. Yani insan bundan bezebilir. Ve senarist de insan olduğuna göre neticede bu hissi de çizebilir. Ama eğer siz dakik senarist olmak istiyorsanız, emin ol senaryonun üzerinde saatlerle işlemelisiniz. Günlerle işlemelisiniz. Çünkü siz 5-10 dakika bir senaryonun üzerinde işlerseniz, o senaryo yaxşı olmayacak. Çünkü senaryo bir neçen metodlardan geçmelidir ki bunu gelecek derslerimizde geçeceğiz. Senarist yani hiç vaxt dememelidir ki, mən senaryo yazmağa 2 saatimi koyuram ve 2 saatten sonra artık yazmayacağım. Bir de ciddi bir haftadan sonra yazacağım. Enerji yoktu. Senarist öz vaxtını koymamalıdır. Senarist senaryo yazmağa başlayarken öz senaryo yazacağı vaxtı bitmeyecek kadar, sonsuza kadar devam edecek kadar düşünmelidir. Senaristin həmişə yazacağı mövzu ile bağlı marağı olmalıdır. Eğer marağı olmazsa, o araştırma da etmez. Araştırma olmazsa, senaryo həqiqətə uygun olmaz. Siz bilirsiniz ki, fantastik filmlerde bile həqiqətə uygunluk olur. Senaristin yazacağı mövzuya marağı olmalıdır ki, o həmin mövzu barədə senaryonu daha aydın, daha həvəsli, daha gözəl yaza bilsin. Marağı olmayan mövzuda o senaryo yaza bilməz. Yazsa da həmin senaryo yaxşı alına bilməz. Senarist yazdığı senaryo ilə bağlı maraqlı olduğuna görə çoxlu araşdırmalar eləməlidir. Düzdür, əvvəllər senaristlər senaryo ilə bağlı araşdırma edərkən, yəni yazacağı senaryo ilə bağlı, yazacağı senaryonun mövzusu ilə bağlı araşdırma edərkən, çox çətinliklər çəkirdilər. Belə ki, internet yox idi və yaxud da hansısa bir şeyi araşdırmaq üçün gərək dünyanın o biri tərəfinə gedərsən ki, həmin o mövzunu yaxşı biləsən. Amma artıq buna ehtiyac yoxdur. Çünki indi internet dövrüdür və internetdən hər şeyi, hər məlumatı əldə eləmək olar. Senarist də yazacağı hekayə ilə bağlı, yazacağı personajın xüsusiyyətləri ilə bağlı geniş araşdırmanı internetdən də götürə bilər. Belə ki, internetdə öz fikirləşdiyi mövzu ilə bağlı geniş araşdırma edib məqalələr oxuya bilər, PDF kitablar oxuya bilər və yaxud da kitabxanadan gedib yazacağı hekayə ilə bağlı kitablara baxa bilər. Yəni mövzusu eyni olan kitablara da baxa bilər ki, bunlar nağıllar da ola bilər, əsərlər də ola bilər, romanlar da ola bilər və s. və s. Sonrakı mərhələmiz isə təbii ki, bunun ardıdır. Yəni çoxlu araşdırma edərkən çoxlu da oxumalıdır. Lakin belə bir şey var ki, tutaq ki, ona lazım olan məlumat əgər həmin kitabdan yoxdursa, mütləq ki, orada bir cümlə olacaqdır ki, o senaristin xoşuna gələcəkdir və onun götürəcəkdir, kitabdan o hissəni götürəcəkdir və not alacaqdır. Yəni özündən not alacaq, qeyd eləyəcək ki, senaryumda bu mövzuya toxunacağam və yaxud da senaryoda bu söz işlənəcək və yaxud da senaryoda kitabdakı bu sözdən, məqalədəki bu sözdən bəhs olunacaq və ya bu kitaba mesaj verəcəm ki, izləyicilər getsinlər, məsələn bu kitabı oxusunlar və yaxud da izləyicilər bilsinlər ki, bu film hansı kitabdan götürülüb, hansı motivlər əsasında yazılıbdır.
Mesela film izleyende görürsünüz mü? Yazırlar ki mesela yazıcı veya kutta falan meşhur adamın yazdığı matifler esasında bu film hazırlanmıştı. Ve bunu tabii ki senarist denir. Yani senarist motifler esasında da senaryo yazabilir ve bunu da çoklu okuyup çoklu yazarak elemelidir. Özünde kayıt elemelidir hemen o yerleri. Hemen o motifler esasında yazırsa motifdeki sizin yerleri kayıt elemelidir. Sonra ise dedi ki senarist çoklu yazmalıdır. Ve bu insanı bezdirebilir. Yani bir insan çoklu yazsa ve ondan bezecektir, düzdür mü? Ve bunun için senarist gereği yorulmamalıdır. Mesela belə ola bilər ki, bir mövzuda senaryo yazsın ve sonra həmin senaryonu bitirdikten sonra ola bilər ki, senaristin özü belə o senaryonu beğenmesin. Buna göre senarist həmin kağızı cırıb ata da bilər yazdığı senaryonu veya da kompüterindən silə də bilər. Ama bu o demek değil ki onun həvəsi ölməlidir. Xeyr. O daima yazmalıdır, yazmalıdır. Ağlına her defa ideya geldikçe o qeyd eləməlidir. Ve onun esasında da çoxlu çoxlu senariler yazmalıdır. Ki bir gün birden lazım olar. Veya biri sipariş verdi ve elimizde aha senaryo var. Ne güzel. Senarist çok yazıp beğenmediği ve bu halda tabii ki senaryonu silerken veya da senaryonu cırarken bezmemelidir. Daima yazmalıdır. Daima inkişafta olmalıdır. Senaristin ümidi hiç vakit ölmemelidir. Bir gün emin olsun ki senaristin yazdığı hemen o senaryo ile bağlı mütlaka ona teklif gelecek. Veya da özü teklif ederken hansısa bir rejisora veya da şirkete. Yani 10 şirkete müraciət edəcəksə, film şirkətinə müraciət edəcəksə, ondan ikisi ondan razı qalacaqdır. Əgər 8-i razı qalmayacaqsa, buna görə ümidini itirməməlidir. Senarist özündən əvvəlcə yazılmış filmlərə, seriallara, animasiyalara, kitablara, romanlara, əsərlərə, hətta senarilərə belə mütləq baxsın və oradan özünə öyrənməli bir şey götürsün. Dostlar, senaristin özellikləri dərsi bura kimi idi. Ümid edirəm ki, mənə razı qaldınız. Növbəti dərsdə görüşərik.